Salam bizim dəyərli dostlarımız, yenə də dəyərli müştərilərimiz. Biz yenə də Home Kombi servis olaraq müştərinin çağırışına gəlmişik. Burada İstanbul kombisidir. İstanbul kombisidir. Yaxşı kombi, pis kombi deyil. Başqası nömrə. Burada nə ilə bağlı? Y72 verdi platada. Bərpa elədik. Yaş pasasatı xarabını dəyişdik, fanı yuduq. Ala SNG-nin arası şərzən bağlı idi. Təmizlədik. Gör necə gözəl səviyyədə, yüksək səviyyədə işləyir. Sizin də bu cür problemləriniz olsa biz Home Kombi servis olaraq bizə müraciət edə bilərsiniz. Və bir də bir şey vurğulamaq istəyirəm ki, bunlarda, bu kombilərdə, İstanbul kombilərində bir dəfə basırsan, sönür, bir dəfə basırsan, su rejiminə keçir, yenə də bir dəfə də basırsan, tək addenli kombi rejiminə keçir. Görürsünüzmü? Baxın, addenli burada tək rejimdir. Yəni burada su sistemləri təmiz bağlandı. Ancaq radiator sistemi işləyir, su sistemi işləmir. Təzədən yenidən əlavə eləyirsən, yenə də bir də təkrarlayırsan, bir də təkrarlayırsan. Gördünüzmü? Həm radiator, həm su çəkilir.